Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının baş dirijoru və musiqi rəhbəri, beynəlxalq müsabiqələr laureatı, Respublikamızın əməkdar artisti Əyyub Quliyev. Hoş gəlmisiniz. Hoş gəlmisiniz Əyyub bəy. Necəsiniz? Ramiz müəllimin və hamımızın fəxri Əyyub Quliyev. Studiyamızın qonağı da əyləşin, buyurun. Çox sağ olun. Bayaq elə qeyd etdiyim ki, maraqlıdır. Siz gününüzə necə başlayırsınız? Vallahi hiç ben günümü necə başlayıram, necə qutarım heç bilmirəm. Bu qədər işi necə planlaşdırırsınız? Bax, sizin məsləhətləriniz bizim gənclərimizə, bizim gününü planlaşdıra bilməyən insanlara necə deyərlər, faydalı ola bilər. Uğurlu bir insan kimi motivasiyadır, belə deyək. Vallahi mən inanmıram ki, mənim indi tövsiyələrim gənclər üçün bir xeyirli ola bilər. Çünki mənim həyat rejimim çox kifayət qədər gərgindir və və gözlənilməz məqamlarla bağlıdır. Bilirsiniz, biz yaradıcı insanları çox az yatırıq. Bu 3 saat, 4 saat ola bilir. Çünki bilirsiniz ki, bizim musiqiçilərin iş planı əvvəlcədən qurulur. Xüsusilə də əgər siz xarici səfərlərə tez-tez gedib gəlirsinizsə, o deməkdir ki, siz söz var, çamadanların üstündə yatırsınız. Yəni ki, siz gecəni yatmaya da bilərsiniz, yolda olacaqsınız, gələn kimi məşqə sizə aparırlar. Bu insana Əyyub bəy, harada imkan tapsanız biraz yatıb dincəlirsiniz. Bu yorğunluq vermir insana. Məncə o iş zövqü, işin... O, sevdiğin işinə məşğul olmaq deyilən bir şey var. O, bilirsiniz, insanın özündən asılıdır. Gəl, sən bu işi sevirsənsə, sən buna qatlanmalısan. Amma bir söz deyim, yəqin ki, bax, siz indiki bu gözəl, uğurlu kariyeranızı qurmamışdan öncə həyatınızda disiplin olub, yəni bir nizam, intizam olub. Bax, bizim bayaq əvvəl dediklərimiz, biraz əvvəl dediklərimiz ki, yəni səhər tezdən durmaq, işə vaxtında getmək, qarşıya qoyulan məqsədlərə çatmaq üçün çalışmaq. Bunları etmişsiniz ki, bax, indi, necə deyərlər, bir gün bu ölkədəsiniz, bir gün digər ölkədə işgüzar səfərdəsiniz və ölkəmizi təmsil edirsiniz. Siz indi çox gözəl bir işlə məşğulsunuz. Əlbəttə, disiplina çox önəmlidir. Hələ indi də var o disiplina. O olmasa, bu həyat tərzində yaşamaq mümkün olmaz. Təbii ki. Çünki bir rejim olmalıdır. Sən bilməlisən ki, bu qədər saatini sən işə həsr eləməlisən, bu qədər saatini sən dincəlməsən də olmaz. Çünki onsuz da insan beyninin də bir müəyyən bir belə deyək də limiti var, iş prosesinin bir öz limiti var. Ancaq mən elə bir ailədə böyümüşəm ki, mənim atam çox özü bir çox məsuliyyətli bir insandır, çox işgüzar bir insandır. Uşaqlıqdan bizi bu rejimə öyrədib. Yəni, daima biz yəni ki, həm təhsil, həm yaradcılıq bunun hamısını vaxtı-vaxtında eləməyə çalışmışıq və özü də çox belə tələbkar insan olub, ona görə hələ indi də elədi, özü də çox sağ olun və indi də bana misal üçün bir 10 gündən sonra 75 yaşı tamam olur. Allah can sağlığı versin, mən çox istəyirik, amma mən o rejimdə elə işləyir ki, mən onun o yaşı ona biraz uyğunlaşdıra bilmirəm. Maşallah. Misal üçün, onun üçün təzə əsər yazıblar. Kanada'da inşallah onu gedib ifa eləyəcək, premierası olacaq. Sonra nə bilim işlər var, yaradcılıq gecəsi başlayıb. Onda biz Ramiz müəllimi bu yaxınlarda dəvət etməli studiyamda. Yeni kitab yazıb, yeni xatirələr kitabı yazıb, yeni film ortalığa çıxıb. Yəni bunlar hamısı durduğun ünikaldır. Yəni onu və onun kimi insanları görüb, bax biz bu iş rejimimizi, həyatımızı qururuq. Başqa cür ola bilməzsiniz. Doğrudan, bax elə mən bu sualı vermək istəyirdim sizə. Bizim söhbətimiz əlbəttə ki, sizin bu yaxınlarda iştirak etdiyiniz bir tədbirlə bağlı ətraflı söhbət edəcəyik. Amma düşünürəm ki, tamaşaçılarımıza elə bu məsələ Məsələlər çox vacibdir ki, bax, sizin kimi övladı yetişdirmək üçün necə bir valideyn olmaq lazımdır? Valideyniz sizinlə necə davranıb, necə deyərlər, nəsihətlərini necə verib? Bax, bu valideynlərə, elə mənim özümə də, mən də övlad yetişdirirəm, mənim üçün də çox maraqlıdır. Mən də istəyərdim ki, bax, mənim övladlarım da sizin kimi olsun. Bilirsiniz, mən də artıq öz övladım var. Yəni, mən artıq bu işin prosesin içində, bütün balalar saxlasın. Yəni, biz bu prosesin içindəyik. Hər bir uşağın özünün öz bir həyata baxışı var. Artıq ilk günlərindən sən gələ onu duyasan, anlayasan. Necə ki, uşaq görür ki, misal üçün, əlbəttə biz hamımız istəyirik ki, uşaqlarımız tək elmi sahə deyil, yaradcı fəaliyyəti də olsun. Hamı istəyir ki, biraz musiqiyə geçsin, idmanla məşğul olsun. Maşallah, görün, bizim o qədər yeni yetmələrimiz
ne güzel uğurları var. Həm idmanda, həm yaradıcılıqda, həm sənətdə. Mənim qızım da məsəl üçün şəkil çəkir, fortepiano da ifa edir. Neçə övladınız var? Bir övladım var. Bir övladım, çox sağ olun. Yəni ona baxmayaraq bax çox bir şeyə təəssüflənirəm ki, ona istədiyim qədər vaxt ayıra bilmirəm. Çox təəssüf ki, çünki bax bir 3 gündür ki Serbiyadan gəlmişəm, orada böyük bir operanın dirijorluğu elədim Aidanın. Hətta səsimdən duyursunuz, orada biraz soyuqlamışam. Amma mənim həyatım budur. Yəni, biz 3 gün non-stop məşq eləyirdik. Səhər 5 saat sonra deyilər rejissordan, 3 saat sonra orkestrdən 5 saat. Yəni, artıq siz evə qaydanda sizin artıq, indi əgər şüurunuz sizə adekvat reaksiya verirsə, siz artıq siz başa düşməlisiniz ki, artıq bundan sonra imkanı yoxdur çalışmağa. Amma bitirəndən sonra sən anlayırsan ki, sən artıq 4 saatdan sonra aeroporta getməlisən. Yəni, bax, bu rejimlə çalışırıq. Bax, elə səsləyib, elə keçid almaq istəyirdim bu mövzuya, bu operanın keçirilməsindən, tamaşaçıların reaksiyasından. Necə oldu o təəssüratlarınız, 3 ölkənin nümayəndələri iştirak eləyib. İstəyirəm bu biz bunu görürük, bayaq siz necə deyirlər, pərdənin arxasındakı vəziyyəti danışdınız ki, necə çətindir bax bunların hamısını həyata keçirmək, amma nəticə bax belə gözəl bir uğurlu çıxış etdiniz. Bəli, çox möhtəşəm bir sənət əsəridir, Aida, Giuseppe Verdi'nin, hamının sevdiyi, çox mürəkkəb və çox çətin bir əsərlərdən biridir. Serbiyanın çox böyük bir şəhərlərindən biri olan Novi Sad şəhəri var. O şəhər bu il Avropa Mədəniyyət Paytaxtı seçilib. Və mən sizə deyim ki, bu il artıq ikinci mənim səfərim idi ora. Fevralda mən ora getmişdim Avropa Mədəniyyət Paytaxtının təqdimatına. Bizim dahi bəstəkarımız Qara Qarayevin əsəri ilə açdıq o layihəni. Və indi orada məni gördülər konsertdə və yenidən dəvət elədilər artıq opera teatrına. Çox mənim üçün böyük bir şərəfdir. Əlbəttə, dirijorlar çoxdur. Avropanın çox gözəl dirijorları var. Başqa ölkələrdən də musiqiçilər var. Biz də qürur duyuruq. Amma mən çox sevinirəm ki, Azərbaycanlı. Sizin mədəniyyətinizi təmsil etdiyinizə görə. Bəli, çox mənim üçün böyük bir məsuliyyət idi ki, məni dəvət elədilər. 3 ölkə deyəndə burada həm Azərbaycanı mən təmsil edirdim. Türkiyədən gözəl bir ifaçı xanım gəlmişdi. Ankara Dövlət Opera Balet Teatrının baş müdiridir xanım. Çox tanınmış opera müğənnisidir. Fəryal xanım, Türkiyə oğlu. Aidan o ifa eləyirdi. Fəryal xanım keçən il Bakıya gəlmişdi. Biz burada, demək, Heydər Əliyev sarayında bizim sənət dostumuz Ramil Qasımovunda bir gözəl bir layihə eləmişdi. O Dünya Opera Günü və orada Fəryal xanım çıxış eləyirdi. Bu, bizim Fəryal xanımdan ikinci görüşümüz idi. Və Serbiyanın çox tanınmış opera müğənniləri çıxış elədilər orada. Həm Belqradda, həm Novi Saddan. Hətta başımıza belə bir iş də gəldi. Bax, siz deyirsiniz, sizin həyatınız necə olur? Bir xanım xəstələndi, tamaşaya bir gün qalmış. Özü də əsas rollardan biri, Amneris Sifaliyan xanım. Və təcili olaraq dəvət elədilər başqa bir xanımı, çox məşhur Metropolitan Operanın solisti Miliana Nikolic gəldi. Demək olar ki, məşqsiz olaraq çıxmışıq səhnədə, amma çox uğurlu oldu. Salon tam doluydu, tamamilə doluydu. Sənə peşəkarlıqda xəbər edir. Hazır olmaq lazımdır. Əlbəttə, elə şeylərə hazır olmaq lazımdır. Salon tam doluydu. İnsanlar elə böyük bir izdihamla, elə böyük bir sevgi ilə qarşıladılar ifaçıları. Biz pərdəni bağlayırdıq, əl çalırdı, pərdə təzdə açılırdı. Sonra biz getmək istəyirik, pərdə bağlanır, bir də təzdən açılır. Yəni, insanlar o qədər böyük bir maraqla qarşıladılar. Qonaqlarımız var idi, sonra opera teatrının direktori ilə görüşdük, Aleksandr Stankovla Azərbaycan haqqında, Azərbaycan ifaçılığı haqqında çox gözəl sözlər dedi və mən elə gəl ki, biz əməkdaşlığımızı mütləq davam elətdirəcəyik və dərhal da qayıtmalıydım, çünki 3 gün sonra bilirsiniz, bizim premieramız var. Opera və Balet Teatrında Azərbaycan Barokka günləri açılır. Böyük bir layihədir, mən dəvət edirəm sizləri də, bizim dinləyiciləri də. Mən təşəkkürümü bildirmək istəyirəm Azərbaycan Respublikası Mədəniyyət Nazirinə, çünki ilk dəfə olaraq Azərbaycanda Barokka festivalı keçirilir. Bu xüsusi bir stilistik üslub ifaçılığıdır ki, çoxdan lazım idi əslində Azərbaycanda. Bəli, bu qədim musiqi, xüsusilə baba, o dövrün musiqisinin burada ifa olunması özdə sizə deyim, unikal bir-iki dənə hadisə olacaq. Əlbəttə ki, birincisi festivalın açılışıdır, opera teatrında, ayın 23-də, şənbə günü. Gluck'un Orfeo və Evridika operası, ən qədim operalardan biri, Orfeo Evridikanı biz təqdim eləyəcəyik. Azərbaycan opera tarixində ilk dəfədir ki, barok operası tamaşa kimi təqdim olunur. Orada həmlər... Gürcü musiqiçilər olacaq. Yox, hamısı bizimkilərdir. Bizimkilər olacaq. Mən indi gürcülərdən danışacaq. Demək, hamısı bizimkilərdir. Bizim
İlham Nəzərov bu festivalın belə demək olar ki ideya müəlliflərindən biridir. Neçə gündür elə mədəniyyət televiziyasında səhər çağında da barokko günləri ilə bağlı məlumatlar gedir, qonaqlar gəlir. Çox doğrudan önəmli bir tədbir olacaq. Biz orada özlüsə deyim ki, orada da bir beynəlxalq heyət var. Rejissorumuz Ukraynadandır, Nikolay Tritsiak. Salistimiz Evridika Almanya'da yaşayır. O da Ukrayna əsirlidir, Anastasiya Pavajna. O da artıq gəlib Bakıdadır. Evridikanı o ifa eləyir. İnara Babayeva Amur obrazında çıxış eləyir. Orada balet də var, orada xor da var, orada orkestr də var. Belə bir çox maraqlı bir mifoloji, bir misteriya kimi bir şey olacaq. 24-ü isə Gürcüstan Dövlət Kamera Orkestri gəlir, Georgian Sinfoniyyətdə. Onlar çox tanınmış bir kollektivdir, amma xüsusilə qədim musiqi sahəsi üzrə ən yaxşı mütəxəssislərdən sayılır. Onlar Azərbaycana qədim musiqi alətlərini gətirəcəklər. 300 il yaşı olan ən qədim, heç Azərbaycanda mən yadıma gəlmir ki, biz belə bir şeyin şahidi olaq. Ən qədim alətlər olacaq orada və o alətlərdə həmən orkestr ifa eləyəcək Dövlət Filarmoniyasında bizim solistlərimizlə bərabər. Çox qədim musiqi nümunələr olacaq. Ramo, Lully, Maren, Vivaldi, Gendel. Yəni, ən çox nadir hallarda səslənən proqram olacaq. Özləri, mən sizə deyim ki, özləri seçiblər. Klasik musiqi sevərlər, özləri üçün seçiblər. Cənnət olacaq. Çox böyük bir zövqlə seçiblər. Mən inanıram ki, böyük bir maraqlı bir hadisi olacaq. Və qardaş Türkiyədən də Türkiyədən, İtaliyadan. Bəli. Türkiyədən gələcəklər, sonra İtaliyadan olacaq. Mən bilirəm, bizim gözəl Dakordo musiqi ansamblımız var. Onların İtalyan... Tarixi bir gündə. Sonra bilirəm ki, Vincenzo De Viva var. Çox məşhur bir professor. Bu barokko üzrə də mütəxəssislərdən biridir. Onun ustad dərsləri olacaq. Musiqi Akademiyasında. Yəni, böyük bir bayramdır. Xüsusilə belə bir, bilirsiniz, dünyada müəyyən hadisələr baş verir. Belə bir gərgin bir zamanda musiqinin səslənməyi, xüsusilə barokko musiqisi o qədər safdır, o qədər təmizdir, o qədər ilham vericidir ki, sən o musiqiyə qulaqsanda heç olmasa bir, nə bilim, bir yarım saatlığına, bir saatlığına bu, biraz bu çətinliklərdən, bu problemləri unudursan, həyat səni, musiqi səni biraz da pakilaşdırır, biraz da təmizləyir, biraz da daha işıqlı eləyir. Həqiqətən o qədər gözəl ifadə elədiniz ki, o səhnələr, o gözəllik bizim gözümüzün önündə canlandı doğrudan. İzləyənlər, bizi izləyənlər düşünürəm ki, barokko günlərində mütləq gələcəklər, opera balet teatrının da yer olmayacaq oturmağa. Və burada bir kəlmə də yenidən təsdiqini tapır ki, doğrudan da musiqinin dili yoxdur. Elədir. Bütün, yəni, hansı xalqa mənsub olan nümayəndələr olur olsun, musiqidə, yəni, dili, o ruhsal bir aləmdir, ruhun qidasıdır. Doğrudur. Bax, biz istəyirsiniz bu sizin son qatıldığınız tədbirlə bağlı, Selbiyə ilə bağlı biraz da söhbət eləyək. Orada yeni insanlarla tanış olduz, yəqin ki, Azərbaycanla bağlı məlumat verdiniz, mədəni əlaqələrlə növbəti tədbirə dəvət aldınız. Nələr planlayırsınız, yeni planlar varmı, yeni əlaqələr, onların bizim ölkəmizə səfəri? Bizim də çox gözəl musiqiçilərimiz var, onları da tanıtdırmaq lazımdır dünyada. Əlbəttə, ümumiyyətlə, mən sizə deyim ki, mən çalışdığım Akademik Opera Balet Teatrı beynəlxalq sahədə böyük son dövrdə, yəni böyük layihələri imza atıb. Biz, misal üçün, Buxarest Opera Teatrı ilə əməkdaşlıq artıq başlayırıq. Oradan salistlərin Bakıya gəlişi gözlənilir. Azərbaycandan ora salistlər və dirijorlar gedəcək. Tacikistan Düşənbə Opera Teatrı ilə memorandum imzaladıq. Onların artıq bir tanımış ifaçısı gəlmişdi. Bizim ifaçılarımız ora gedəcək. Belçika səfiri ilə bildiyimə görə bizim müdiriyyət arasında görüş olur və orada da müəyyən planlar var. Və bir neçə gün bundan öncə, misal üçün, Adres Opera Teatrın dirijoru gəlmişdi, o çıxış elədi. Sonra bizim, bilirsiniz ki, bizim salistlərimiz kifayət qədər uğurla çıxış eləyir. Bizim dirijorlarımız tez-tez xarici konsert meydançalarında uğurla çıxış eləyirlər. Əgər mənə keçid alsaq, yəni mən də, mənim əsas məqsədim Azərbaycan dövlətimizin həm mədəniyyət sahəsində olan baxışları, siyasətdə, eyni zamanda bizim xalqımızın böyük zəngin mədəniyyətini dünyaya olduğu kimi çatdırmaqdır. Və qarşıda bir neçə layihələrimiz var. Misal üçün, bax, Kazan Opera Teatrı çağırıb bir neçə gün sonra orada böyük bir layihədə, forumda iştirak eləyəcəyik. Bax, Daşkənd Opera Forumu çağırdı, təəssüf ki, ora gedə bilməyəcək, çünki yalnız üst-üstə düşür, bax. Biri o birisinin üstünə düşür, bizim sənət dostumuz var, Ramiz Osmanov, oranın direktorudur, mənə zəng vurub, misal üçün, Tosko Operasına dəvət eləyir.
gələ bilmədim. Sonra amma bir şeylə məni sevindirdi. Dedi, sən xəbərin var, biz Fikrət Əmirovun 1001 gecəsini qoyuruq. Deyirəm, nə gözəl. Özə deyir, onu Fikrət Əmirovun 100 illiyinə əsr eləyəcək. Bax, ayın 26-sında, 26-sında, bəli, orada 1001 gecənin premyerası olacaq. Və bir şey də qeyd edelim, başqa önəmli tarixlərdən də biri əlbəttə ki, 30-u apreldir. Biraz evdə atamın qarşısında günah gəlsin, çünki 30 aprel onun doğum günüdür. Amma biz o gün səhnədə olacağıq. 30 aprel Dahi Üzeyir bəyin... Siz oradan təbrik eləyərsiniz. Bəli, Dahi Üzeyir bəyin Koroğlu operasının 85 yaşı tamam olur. 30 apreldə... Opera balet teatrında. Bəli, həmən tarixdə ilk dəfə o nümayiş olub. İlk dəfə ifa olunub. Bizdə afişada da məncə bu barədə məlumat verilir. Bəli, 30 aprel bizim sənət dostumuz Ramil Qasımov, bizim opera balet teatrınızın solistləri. Bizim səyyar kameralarımız Mədəniyyət televiziyasının orada olacaq. Böyük məmnuniyyətlə düşünürəm ki, bax, bunların hamısını gedib izləmək lazımdır. Mənəvi zənginləşmək üçün bu çox önəmlidir. Çox təşəkkür edirik sizə, Eyüb bəy. Çox gözəl məlumat verdiniz. Pozitiv enerji bizə həm biz ötürdünüz, həm də düşünürəm elə kameralar vasitəsilə, ekran vasitəsilə bizim tamaşaçılarımız da sizdən bax belə gözəl sözləri eşitdilər. Həm valideynlər, həm övladlar. Doğrudan da çox... Qürur vericidir, sevindirici bir hisslərdir. Mədəniyyətinizin dünyada təbliği və bu sizin sayənizdə, sizin kimi digər sənətkarların və mədəniyyətinizə xidmət edən insanların sayəsində yeni uğurlara imza atasınız. Biz də Mədəniyyət kanalı olaraq bu uğurları daim işıqlandıraq. Çox təşəkkür edirəm. Əlbəttə ki, 30 apreldə də mütləq Ramiz müəllimin doğum günündə qeyd edəcəyik.